18 iyun Azərbaycanda Milli İnsan Hüquqları Günü kimi qeyd olunur. Prezident İlham Əliyevin 2007-ci il 17 iyun tarixli fərmanı ilə Ulu Öndər Heydər Əliyevin 1998-ci ildə ölkəmizdə insan hüquqları müdafiəsinə dair dövlət proqramının təsdiq edildiyi və insan hüquqlarının təmin olunmasının dövlət siyasətinin əsas istiqamətlərindən biri kimi müəyyən olunduğu nəzərə alınaraq Azərbaycanda Milli İnsan Hüquqları Günü təsis edilib. Dövlətimiz bu günü hər il xüsusi qeyd edir. Müstəqil Azərbaycanın 1995-ci il noyabr 12-sində qəbul edilən konstitusiyası ölkənin gələcək inkişaf prioritetlərini müəyyənləşdirməklə yanaşı, insan hüquqlarının və azadlıqlarının təminatını dövlətin ali məqsədi kimi ön plana çıxarıb. Konstitusiyada əksini tapmış bu strateji məqsəd ilk növbədə hüquq islahatları və insan hüquqlarının qorunması prinsiplərinin real həyatda tətbiqini zəruri edib. Respublikamızda həyata keçirilən hüquqi islahatların ən mühüm mərhələlərindən biri insan hüquqlarının və azadlıqlarının müdafiəsində səmərəli hüquq müdafiə mexanizmi olan ombudsman təsisatının yaradılması olub. İnsan hüquqlarının təmin olunmasını ümumdövlət vəzifəsi hesab edən Ulu Öndər Heydər Əliyevin ilk dəfə insan hüquqları üzrə müvəkkil institutunu təsis edilməsi üçün 1998-ci il 22 fevral tarixli insan və vətəndaş hüquqlarının və azadlıqlarının təmin edilməsi sayəsində tədbirlər haqqında fərmanı, habelə 1998-ci il 18 iyun tarixli sərəncamı ilə təsdiq edilən dövlət proqramında insan hüquqları üzrə müvəkkil təsisatın yaradılması nəzərdə tutulur.